Şair nə deyir? Şair deyir, olmasın müharibələr. Ağlamasın gülər üzlü analar, əzilməsin böyüməmiş körpələr, əyilməsin dağ vüqarlı atalar. Qul olmasın bəşəriyyət şeytan üzlü yollara. Axı insan yaranıbdır insan kimi yaşasın. Adəm yenə əsir düşüb öz nəfsinə, gücü çatmır xisləti ilə savaşsın. Qan tökməyə, can almağa yönəlibsə elm, savad, bilik deyil, cəhalətdir. Ağıl varkən, şüur varkən, dağıtmağa çalışırsa bir düşüncə, yaranışa xəyanətdir. Şair deyir, gözlərimiz, şair deyir, görə bilmir gözlərimiz, kordur bizim. Torpağın da qulağı var, eşitmirik, qulağımız kardır bizim. Həqiqəti danışmırsa, dilimizin rəhmi yoxdur. Qəlbimizə ləkə düşüb, üst başımız tərtəmizdir, vicdanımız kirli bizim.